Ötən il sosial media hesabında Putin'e pisik deyən model Greta Wedler ölü tapılıb. Cəsədi meşədə tapılan 23 yaşlı modelin sevgilisi Dmitri Karovin tərəfindən qətlə yetirildiyi bildirilib. 2021-ci ilin yanvar ayından itkin düşən modelin cəsədi Lipetsk'dan 400 kilometr aralda yerləşən meşədə çamadanın içində tapılıb. İfadəsi alınan Karovin sevgilisiyle pula görə mübahisə etdiklərini və cinayətin bu səbəblə işləndiyini söylüyüb.